Bütün dinleyicilerimizi salamlayıram ve bu güzel günlerde, Ramazanın son 10 gününde, Ramazanla vidalaşmağa artık hazırlaşan bir günlerde Rabbimiz etdiyimiz bütün dualarımızı kabul eylesin. Amin inşallah. Bu sevinçli günlerimiz çok olsun. Neçe böyle güzel Ramazanlar nesip eylesin. Kimin ne isteği arzusu varsa uca Allah kabul eylesin. Kimin ne sıkıntısı varsa aradan kaldırsın. Kiminle arzu, isteği, duaların Rabbimiz kabul etmeyle onları sevindirsin. Uca Allah Teala ailelerimizden güzelliği, sevinci, hoşbəxtliyi eksik etmesin. Amin. Həqiqətən hayatımızın en güzel günlerini yaşadık, yaşayırıq da. Ramazan bir tek gece de geride kaldı. Hansı ki, dünən bütün dinleyicilerimiz, bütün Rabbimizi sevenler dualar edirdiler. Səhərə qədər dualar etdiler, namazlar qıldılar. Rəbbimizə həqiqətən çox şükürlər olsun. Bu gözəlliyi biz yaşayırıq dinləyicilərimizə bərabər. Bu da Rəbbimizin bizlərə verdiyi ən gözəl xoşbəxtlikdir. İnsanın qəlbinin rahat olması, uca Allahın sevgisini qazanması, bir daha uca Allahın o gözəl neymətini dadması, qəlb rahatlığı, qəlbdə olan sevinç, ahirət istəyi, Allaha yaxınlıq, bütün bunlar ən gözəl həqiqətən neymətlərdir ki, bu neymətləri dadan özü bunu dillə ifadə etməsi də qəlbən yaşayır ki, nə gözəl günləri yaşadıq, yaşayırıq da Rəbbimizə şükürlər olsun. Bugün gözəl bir mövzuya toxunmaq istəyirəm, çünki biz dedik ki, tövbədən danışdıq dünən qısa olaraq ki, hər bir müsəlman qəlbi təmiz olaraq Allah dərgahına girməlidir. Allahla qarşılaşmaq, hansı ki son gecələr, yəni sadəcə tək gecələr deyil, yəni elə alınmasın ki, ancaq tək gecələr ibadətə qalxırıq. Xeyr, bütün gecələr ibadətə qalxmalıdır. Çünki Ramazan ayının son 10 günü, Peyğəmbərimiz s.ə.v. Ramazan ayının son 10 günü girəndə özü namaza qalxardı, öz əhli beytini qaldırardı, həyat yoldaşını qaldırardı, namaza qaldırardı ki, Ramazanın son 10 günüdür, ən dəyərli günlərdir. Bugün cüt gecə olsa da, amma yenə də dəyərlidir. Çünki bizimlə vidalaşıb artıq getməyə hazırlaşır Ramazan. Bu gözəl Rəbbimizin qonağı ilə gözəl davranaq ki, həqiqətən bizim lehimizə şahadət gətirsin Allah dərgahında. O əməllər ki, ahirətdə qarşımıza çıxacaq. O əməllər ki, bəzi biz bunları bəlkə unutacaq, illər keçəcək. Amma Rəbbimiz unutan deyil. Amma kəna rabbuka nəsiyyə, Rəbbin heç zaman unutmaz. Qarşımıza çıxardan sevinəcək ki, nə gözəl ki, biz bu əməlləri etdik, əsasən Ramazanda. Tövbə edən insan, yəni hər kəs danışanda deyir tövbə, amma tövbənin gözəl bir incəliyi var. Tövbə etmək deyəndə sadəcə dildə alışılan kimi belə bir söz deyil o. Tövbə əzəmətli bir sözdür. Həqiqətən insan düşünəndə ki, sən tövbə edirsən. Tövbə nə deməkdir? Rəbbinə qayıdış deməkdir. Peşmançılıq çəkmək, o etdiyin günahlara görə Rəbbinin huzuruna qayıtmaq. Demək ki, ey Rəbbim, mən sənin yolunu üstün tuturam, sənin sevgini üstün tuturam. Mən aldansam da, səhv etsəm də, yenə də qayıdış yerim sənədir. Düşünün, tövbə edən insan, hədis-i şərifdə Peyğəmbərimiz buyurduğu kimi, tövbə edən insan deyir, uca Allah onu sevir. Düşün ki, uca Allah məni nə üçün sevir? Mən zəif bir bəndə, mən əlacsız bir bəndə, sıxıntılardan qurtara bilmirsən, yenə Rəbbinə qaçırsan, xəstələnirsən, fəryad qoparırsan, amma sən bəndəni Rəbbin sevir. Nə üçün mü sevir? Bütün bu sevinç mənim üçündür. Düşündünmü bu barədə insan? Peyğəmbər hədis-i şərifdə buyurur ki, həmçinin Quran-ı Kərimdə ayə var. Bir insan tövbə edəndə səmimi qəlbdən uca Allah Taalanı sevindirmiş olur. İnsan düşün, hansısa bir təhlükədən, xəstəlikdən xilas olanda sevinir. Sanki dünya ona bəxş edilib. Düşünün, nə analarımız, nə atalarımız, nə də evladlarımızın sevgisi o qədər ola bilməz. Nəyin ki, tövbə edəndə uca Allahın sevgisi, uca Allahın sevməsi. Yəni, o əzəmətli bir sevgidir. Biz gərək uca Allahı daha çox sevək. Çünki daha çox sevilməyə layiq deyilmi? Necə ola bilər ki, sən zəif bir insan tövbə edəndə, səmimi qəlbdən qayıdanda uca Allah Taalanı sevindirmiş olursan, sən tövbənlə sadəcə təkcə tövbə deyil ki,
Buna tövbə gözü ilə baxma sadəcə, günahların bağışlanmağı ilə baxma, onsuz da ucal ata bağışlayır, əff eləyir. Amma ən üstün dərəcə sən Rəbbini sevindirmisən. O Rəbbin ki, əl-azim, əzəmətlidir, həlimdir, mülayimdir bəndlərinə qarşı. Düşün, sənin belə bir Rəbbin var. Belə bir qəlbin ilahına bağlıdır ki, və necə bağlı olmasın ki, sevinir bizə görə. Bizə görə sevinir. Deməli, bütün xeyir qapılarının açarı ondadır. Və sənin qəlbinə də sevinc gələr, uca Allah talan sevdirimsənsə. Ona görə gözəl bir sövdəyik. İclisu mətəvvabin, tövbə edən insanlarla dostluq edin, oturun. Ləənnəhum araq qulubən, çünki de onların qəlbləri çox incədir. Çünki onların qəlblərində Allah sevgisi var. Üstəri Allah onları sevib və üstəri Allaha sevindiriblər. Bütün kainatın sahibi, hər bir şeyin sahibi, Rabbul aləmin, onu sevindirmisən. Necə biz bu ilahımıza qarşı həya etməyək, utanmayaq ondan. Tövbəsini gecikdirən necə də həya etməsin. Namazı sabah qılaram deyib, vaxtı uzadan necə də həya etməz axı. Günahlar bataqlığında boğulan necə də həya etməz axı. Və istəmirsən ki, balaca o ət parçası qəlbində fərəh içində olsun. Rəbbini sevindirmisənsə, nə xoşalına. Çünki Rəbbini sevindirsənsə ki, düşün ki, bu nə səxavət, bu nə sevgi, bu nə əzəmətli bir neymətdir ki, birinci dərəcədə sən ona nail olursan, uca Allahı sevindirmisən. Əgər tövbə etmisənsə, deməli, həmçinin sən özün bu neymətdəsən ki, Allah Taala səni sevdiyi üçün sənə bu qapını açıb, Allah Taala sənə xeyir istəyib. Ona görə də birinci dərəcədə Allahı sevindirmisən, ikinci dərəcədə o sevinç Allahı sevindirməyin tövbənə görə sənin qəlbinə qayıdacaq. Qəlbində bu fərəhi hiss edəcəksən, bu gözəlliyi hiss edəcəksən. Ona görə deyirlər ki, axirətdən əvvəl cənnəti dadmaq istəyirsənmi? Fani dünyada o cənnəti dadmaq istəyirsənmi? Əlbəttə ki, o qəlbə daxil olan səadətdir, sevincdir. Mən ləm yadxul qalbuhu fi səadə, əgər kimin qəlbinə deyir, bu səadət xoşbəxtliyi daxil olmayıbsa, özünü deyir, öz nəfsini deyir, araşdırsın, öz nəfsini qınasın, əməllərinə baxsın, günahlarına baxsın. Və bizim istədiyimiz nədir? Başqa heç nə, uca Allahı sevindirək bu gecə tövbə etməklə. Kim tövbə edərsə düşün, tövbələrimizlə uca Allahı sevindirmiş oluruq. Tövbə edən insanlar arasında gəzir, amma o elə insandır ki, Allah Rəbbini sevindirib. Düşün, ona görə tövbə etmək ən əzəmətli ibadətlərdən birisidir. Tövbə edən, düşünün, evinə qayıdır və yaxud da dostları ilə oturub, amma bir sevgi ilə qayıdır. Çünki uca Allahı sevindirib, düşün, Rabbül aləmin, kainatın sahibi, hansı ki mələklər ona ası olmur, hər şeyə qadir olan uca Allah, sən aciz bəndiyə görə sevinir. Bunu düşündün mü? O mələklər ki, ona ası olmazlar, Allahın əmirlərini yerinə yetirərlər. Bütün kainat onun qarşısında boyun əyib, əzəmətli, uca, hər şeyə qadir olan, bir şey ol deyəndə olan, hakimi mütləq, kainat sahibi, sən aciz bəndənə görə sevinir və sən onu sevindirirsən. Nə zaman ki, günahlardan tövbə edirsən. Nəyə görə? Allahın bizə ehtiyacı mı var? Xeyr. Əksinə, Allah da lütf sahibidir, kərəm sahibidir, bol neymətlər sahibidir. İstəyir ki, sən o bol neymətlərinə qərq eləsin, o rəhmətinə bürüsün, sənə cənnətini versin. Allah da sənə xeyir istəyir. Ona görə də insan gəlinə eləsin, Rəbbinə dönsün. Əgər kiməsə Allah təala qapını açıbsa və kimsə Rəbbini sevindirmək istəyirsə, xoşbəxt olmaq istəyirsə, tövbə etsin. İnsan var ki, Allah təala sevər onu, bir əməlinə görə bağışlayar, tövbə qapılarını açar. Amma biz nə zaman bunu gecikdiririksə, gecikdirməyin özünə belə tövbə lazımdır, tövbənin şərtlərində ona toxunacaq. Sadəcə tövbə günahlardan deyil, tövbəni gecikdirmək üçün də günah, tövbə lazımdır. Çünki tövbəni gecikdirmək özü də günahdır. Sadəcə etdiyin günah deyil. Düşün, bir insan 50 yaşından sonra edərəm, filan yaşından sonra edərəm. Axı yaşlar, əcəllər sənin, mənim əlimdə deyil, uca Allahın əlindədir. Düşünün, bir salələrdən birisi danışır,
Bir gün yol gedərkən gördüm ki, deyir, bir gənc deyir, pis işlə məşğuldur. Ürəyim dözmədi, yazdım gəldi ona. Nə layiq sözlər danışır, yəni qadınlara söz atır. Yaxınlaşdım ona, dedim ki, hər şeyə qadir olan uca Allahdan qorx. Uca Allah qarşısında hesaba çəkiləcəksən. O gün ki, tək qalacaqsan, o gün ki, ancaq əməllərinlə qalacaqsan. Bunu da danışdım, tövsiyə elədim bir yarım saat. Gördüm ki, gözündən yaş gəldi. Dedi ki, kifayətdir. Nömrəmi götürdü, telefon nömrəmizi verdi bir-birinə. Evimə qayıtdım, ailə, iş, güc. Unutdum, deyir. Bir gün, deyir, bir həftə keçəndən sonra baxanda yazdığım nömrələrə gördüm ki, həmən insanın nömrəsi var. Dedim, zəng edim, görəsən, nə oldu ona? Deyir, zəng elədim, deyir. Dedim ki, deyir, tanıdın məni? Dedi ki, necə tanımayım ki, o səs mənimdir, hidayətimə səbəb olub. Necə tövbə etmirsən? Nəyin ki tövbə, o gündən sonra deyir, bir namazımı belə vaxtını keçirmirəm. Rəbbimə şükürlər olsun. Aynen. Çox sevindim. Dedim ki, bəlkə görüşək. Söhbət edək. Dedi, bəli, görüşək. Bugün əsr namazından sonra səni gözləyirəm. Gəl bizə qonaq. O gün qonaqlar gəldi evimə, baş qarışdı deyir. Axşam namazı girəndən sonra yadıma düşdü ki, axı mən ona söz vermişdim deyir. Günorta danışmışdım. Getdim deyir qapısına, qapını döydüm deyir. Yaşlı bir kişi çıxdı. Dedim ki, deyir, filankəsi görməyə gəlmişəm. Dedi, axı filankəs bugün dünyasını dəyişib. Aha. Əsr namazından günorta deyir, namazı qıldı, sevinci halda kimdənsə də danışırdı. Dedi, dünyasını dəyişdi. Dedim, ola bilməz axı. Axı mən onunla danışmışdım. Dedi, sən idin onunla danışan, o gözəl səs sahibi. Dedim, bəli. Dedi, gəl sənin alnından öpəcəm. Dedim ki, yox, atanın sevincinə bax. Dedim ki, yox, sən atasan, əmimsən, böyüyümsən. Dedi, yox. Çünki deyir, bir həftədir əvvəl ki, bütün həyatı dəyişmişdi, deyir. Çox gözəl evlad olmuşdu. Namazında, niyazında, gəl sənin alnını öpüm ki, deyir. O gözəl səs ki, deyir, onun deyir, Allah dərgahına, deyir, tövbə edərək getməsinə səbəb oldu, deyir. Düşünün, Allahdan onun öz dərgahına necə apardı? Tövbə ilə. Tövbə nə deməkdir? Qəlbdə elə bir sevgidir ki, o baldan da şirindir. Gərək bunun şirinliyini hiss edəsən. Bunun dadını bilərsən. Həqiqətən tövbə edən insanlar səmmi qəblə bunun, deyir, o dadını hiss edirlər. Dadını bilirlər ki, bu necə bir sevgidir Allaha qayıtmaq, o günahlardan uzaq olmaq, insanın həyatında, üzündə, qəlbində rahatlıq. Çünki o sevgini verən uca Allahdır. Çünki uca Allah da sənə tövbə qapısını açıbsa, səni sevib və sən tövbənlə uca Allahı sevindirmsən. Tövbə edən üçün deyir, üç nemət var. Yəni bunu da qeyd eləyək, sonra başqa məsələ olan. Deyir, tövbə edən üçün üç nemət var. Ey deyir, bacı qardaşım deyir, bu da deyir, ən böyük deyir, hədiyyədir sizlər üçün, tövbə edənlər üçün. Birinci nemət odur ki, əgər tövbə etmirsənsə, haqq yoluna gəlmirsənsə, deməli Allah təala sənə deyir, möhləti verib, uzadıb ki, deyir, möhləti deyir, sən tövbə edəsən. Tövbədən öncə vəfat etsəydin, nə deyəcəkdin mələklərə, nə deyəcəkdin uca Allah təalaya, əlbəttə ki, böyük bir müsibət içərisində olacaqdı. Deməli, nədir Allahın sənə hədiyyəsi? Birinci, o möhlət vaxtını uzadıb, möhlət verib sənə tövbəyə gələsən. Bu, ən böyük bir dəyərdir, şərəfdir. Çünki innallaha yumhilu və lə yuhmilu. Uca Allah təala möhlət verir, amma unutmaz. Möhlət vaxtı bitərəndən sonra yapışarsa, artıq tərk etməz. Hədis-i şərif, əzəmətli qüdsi hədis. Yəni, bir insan həqiqətən bu hədisi dinləyəndə qorxmalıdır, qəlbi titrəməlidir. Gözləri yaşarmalıdır. Allah təala möhlət verir, amma unutmur. Yəni, ehmal etməz. Amma möhlət vaxtı bitdisə, artıq nədir? Tərk etməz. Yapışdırsa, bıraxmaz. Yəni, nə qədər ki, möhlət vaxtın bitməyib, möhlət vaxtı nəyin ola bilər bitməsi, dünyadan köçməyin, insanın ağır xəstəliyinə üzləşməsi və s. ki, artıq tövbə etməyə bacarmırsan, tövbə qapıları sənin üzünə bağlanıb. Bu, ən böyük müsibətdir. İkinci hədiyə nədir? Əgər sən tövbə etmirsənsə, Allahın ikinci hədiyəsi sənin bütün günahlarını
tövbəmi bağışlayıb, günahlarımı silib və bütün günahlarımı savaba çevirib. O insan ki, səmimi qəlbdən tövbə edirsə, həqiqətən Rəbbinin yoluna qayıdırsa, etdiyi günahlarına görə pis olmasın, onları Allah da nədir? Savaba çevirər. Bir kişi gəlir, deyir ki, ey Allahın Rəsulu, bütün günahlar, nə var günahlar etmişəm, Allah məni bağışlayarmı? Deyir ki, İslamı qəbul etmişəm, dedi, bəli. Deyir, təfəlül xeyrat və tətruqüs seyyət. Onda bundan sonra deyir, təfəlül xeyrat, yaxşı işlər gör, günahlardan çəkin, Allah hamısını xeyrə çevirər. Yəni, bax, ikinci hədiyə. Üçüncü hədiyə, bu deyir, ən əzəmətli bir neymətdir. Ən dəyərlisi, ən gözəli, bunun qarşılığı yoxdur. Bu elə bir neymətdir ki, insan bütün dünyanı fəda etsə, bunu ala bilməz. Düşün ki, o da nədir? Nədir? Əgər tövbə etmirsənsə, uca Allahı sevindirmirsən. Uca Allahı sevindirməyin, bu dünyanı sən fəda etsən, onu əldə edə bilməzsən. Uca Allahdanı sevindirə bilməzsən. Düşün, mən kiməm ki? Düşün, mən kiməm ki? Rəbbim mənə görə sevinib. Rabbul aləmin sevinib. Çünki nəyə görə sevinib yaxşı bəndəsinə görə? Çünki o kərimdir, səxavətlidir, sənə xeyr istəyir, sənə cənnət istəyir. Əkraməl əkramindir, rəhimlərin rəhimlisidir. İnsan düşünə bilməz, Rəbbimizin kəraməti necədir? Həqiqətən də, əgər biz bunu bilirsə bu neyməti, biz deməli Rəbbimizi daha çox sevməliyik. Qul Allaha möhtacdır, amma uca Allah sənə möhtac deyil, amma səninlə sevinir. Ona görə də deyir, bəzi insanlar var ki, deyir, tövbəsində belə deyir, çox deyir, zəkalıdırlar, ağıllıdırlar, zəki insanlardır. Bütün günahlarını silir, heç nə qoymur. Bəzi insanlar var, günah edir, amma bəzi günahları silinir, bəziləri silinmir. Və ya insan elə zənn edir ki, hamısı bağışlanıb. Anan zəkalı insanlar kimdir? Təkcə günahdan deyil, həmçinin deyir, tövbəsini gecikdirdiyindən də tövbə edir ki, Allah-u Teala bütün günahlarını silsin. Nə gözəl. O insan ki, təkcə demir, ey Rəbbim, filan günahdan tövbə etdim. Bütün günahlarından tövbə edir və deyir ki, ey Rəbbim, tövbəni gecikdirdiyim üçün də tövbə etdim. Bax, bunlardır çox zəkalı, ağıllı insanlardır ki, heç bir günah qoymur dəftərində, hamısını sildirir. Rəbbimiz inşallah bizləri həqiqətən tövbə edənlərdən eləsin. Amin. Paklananlardan eləsin bu gözəl Ramazan aylarında, amin. Gözəl Ramazan gecələrində. Amin. Amin. Yaşar məlim. Rəbbimizə şükürlər olsun. Ramazanın gözəl bir gününü yaşayırıq. Tövbədən danışdıq. Rəbbimiz etdiyimiz bütün tövbələrimizi qəbul eləsin. Amin. Tövbə bir insan istəyirsə ki, bütün onun günahları bağışlansın. Tövbə və tövbəni gecikdirməyindən də tövbə edir. Amma istəyirsək əgər bütün günahlarımız bağışlansın, nə etmək lazımdır? Hər gün çox rahat yatmamışdan əvvəl bütün günahlarından tövbə elə. Başlığı yastığa qoyanda deyək, ey Rəbbim, bütün günahlardan tövbə edirəm, hamısından. Və qəlbində qəlbən bunu istə və qəlbində peşmançılıq gətir. Deyək ki, yadıva düşən, düşməyən, xatırladığın, xatırlamadığın bütün günahlardan tövbə edirəm və başımı belə yastığa qoy. Çünki nəyə görə? Əcəllər Allahın əlindədir. Əgər o halda Allah dərgahına qovuşmuş olsan, deməli bütün günahlardan tövbə edərək qovuşmuşsan. Çünki Allah da tövbə edənləri sevir, uca Allah da pakları sevir, bütün günahlardan tövbə et. Əlbəttə ki, bunların günahların içərisində ancaq qul haqqı girmir. Qul haqqı o halallıq alınmalıdır. Kimin haqqına girmisənsə, malına təcavüz eləmisənsə, Allah da öz haqqından keçir, bağışlayır. Amma qul haqqı nədir? Onun halallığını almalısın. Əgər olur ki, misal üçün kimsə deyir ki, kiməsə məndən pul götmüşdünüzə haqqı var idi, amma insanı artıq tapmıram indi, o zaman nə yiyinsən? Onun yerinə həmin puldur, nədirsə onun yerinə sədəqə ver. Amma niyyətin olsun ki, onun yerinə. Və yaxud da kimisə haqqına qeybət girmirsən, qeybət etmirsən, gedib halallıq ala bilmirsən, halallıq alsan bu böyük bir fitnəyə səbəb ola biləcək. O zaman həmin insanı təriflə başqa yerlərdə və onu
eşitmədi. Yəni gecə namazlarına qalxanda həmin insan üçün qeybət etdiyin qədər onun üçün dualar elə. O onun əvəzini ödəmiş olarsan. Tövbənin də deyir mərtəbələri var. Var ümumi tövbə, təvbətül am. Deyilə ki, hər kəs etdiyi tövbə. Yəni hər bir insan tövbə edir ki, günahların bağışlansın. Yəni bütün günahlardan tövbə etmək, əlbəttə ki, uca Allah Taala nədir? Günahları bağışlayandır. Yəni tövbə edirəm ki, bütün günahlarımı ey Rəbbim məni bağışla. Bir də var təvbətül xas var. Xüsusi tövbə var. Xüsusilərin tövbə, seçilmişlərin tövbəsi. O tövbə vacib deyil, amma müstəhəb bir tövbədir. Bir var günahlardan tövbə etmək, bütün günahlardan mən tövbə edirəm ey Rəbbim. Bir də var, onu hər kəs edir, ümumi insanların tövbəsi. Bir də var ki, xüsusilərin tövbəsi, amma vacib deyil, müstəhəbdir. Bilirsiniz nədir? Bir 3-4 gün yatıb qalır, tövbə edir ki, ey Rəbbim, gecə namazına daha yatıb qalmayacaq. Vacib tövbə deyil, amma müstəhəb tövbədir. Ki, yəni, o qədər qəlbi namaza bağlıdır. Tövbə edir ki, səhər axşam zikirlərini tərk etməyəcəm. Bir gün tənbəllik edib, duha namazını qılmayıb, tövbə edir ki, duha namazını qılacam və ya tənbəllik halda qılmayacam. Buna deyilər ki, xüsusi seçilmişlərin tövbəsi. Nəyə görə tövbə edir? Günah mı var? Xeyr. Tövbə etmək nədir? Əksinə, müstəhəbdir. Bunlar üçün nədir? Müstəhəb sayılır. Ona görə də bu deyir, xüsusilərin tövbəsidir. Və bir də var ki, mömin ki, bu dərəcəyə nail olmaq istəyirsə, həmin mömin halal işləri belə savaba çevirə bilər. Mübah işləri belə savaba çevirə bilər. Necə? Gözəl niyyətlə, ağıllı niyyətlə. Buna deyirlər ki, zəkalı insanların tövbəsi. Hətta yemək yeyərkən belə niyyət edir ki, ey Rəbbim, qəlbinə niyyət tutur ki, mən bu yeməyi yeyirəm ki, güclü olum, bədənim yerində olsun, namazları yerinə yetirim. Yaxşı yerinə yetirim. O niyyətindən savab qazanır. Zəkalı insanlar bax, bunlardır deyir. Hətta tövbə nəinki tövbə, niyyətlərindən belə savab qazanırlar. Niyyət edir ki, yatıram ki, dincəlim, bədənim sağlam olsun, durub səni gözəl zikr edirəm. Yuxusundan belə savab qazanır. Mömin, gözəl bir söz var deyir, vaxtı rahəbi nisbətilə, vaxtı ta. Mömin üçün deyir, rahatlıq vaxtı itaət vaxtıdır. O rahatlığını belə neynir? İtaətə çevirir. Çox gözəl bir ibadətlə, nə ilə? Əlbəttə ki, təmiz niyyətlə. İnsan var, təhsil alır, niyyət edir ki, valideynlərimi sevindirəcəm, diplom alacağım, həmçinin insanlara fayda verəcəm. Düşünün, onun təhsil aldığı müddət savab içərisində keçir. 4 il, 5 il təhsil alır, amma savab içərisində keçir. Nə gözəl. Və yaxud da ki, ən adi mübah belə, halal işdən belə insan savab qazana bilər. Deyər ki, gediblər dostlar futbol oynayırlar. Mömin deyir, niyyət tutur ki, deyir, həm dostlarımla görüşürəm, sevinirəm, həm mənim üçün idmandır. O futbol oynamasından belə savab qazanır. Sadəcə deyil, mən qarşındakı yenim, sevinim ki, yendim onu. Yox, mən savab qazanıram, idman edirəm. Amma nə ilə şərtlə? Sadiq niyyətlə. Gözəl, təmiz niyyətlə. Sıqq niyyətlə. Yəni düşün, insan yeməyində belə niyyət edərsə ki, mən bu yeməyi yeyirəm ki, ibadətləri güclü olum, savab qazanar. Amma yox, o yeməyi yeyəndən sonra of, uf, şişib qaldı, namazı da yatıb qaldı, o deməli, sadiq niyyət deyil. Yəni, sadiq niyyət eləcə belə, ondan belə savab qazanar. Yəni, mömin belə olmalıdır. Həm tövbə, həm niyyətləri gözəl olmalıdır. Baxın, gözəl bir söz var, deyir alimlərdən birisi. İnsanlara vacib olan günahlardan tövbə etmələri, bundan daha vacib olan isə o günahı əslən etməmələridir. Möminin həyatı belə olmalıdır. Zaman öz təsarrufunda təəccüblü, zaman axıb gedir. İnsanların bundan qafil olmalısa, ondan daha təəccüblüdür. Müsibətlərə səbr etmək çətin, lakin savabları itirmək ondan daha çətindir. Arzu və təmənni etdiklərin yaxın, ölüm isə ondan daha yaxındır. Ey ağıl sahibi, dur və düşün. Nə qədər tövbəni gecikdirəcəksən? Axı Rəbbini sevindirmək istəmirsənmi? Nəfsini təmizləmək istəmirsənmi? Tövbə elə. O gün gələcək ki, əməl tərəsi orada çəkiləcək günahların onun içərisində tövbə olmasını istəmirsənmi?
O gün əməl tərəsində çəkilməsi bir həqiqətdir. Tərəzləri ağır gələnlər, məhz onlar nicat tapanlardır. Tərəzləri yüngül gələnlər isə ailələrimizə qarşı haqsızlıq etdiklərinə görə özlərini ziyana uğradanlardır. Əl-Araf surəsi. Biz qiyamət günü ədalət tərəzləri ilə haqq hesab çəkəcəyik. Heç kimə hər hansı bir şeydə ədalətsizlik edilməyəcəkdir. Görülmüş iş bir xardal dənəsi mislində olsa belə onu gətirib tərəziyə qoyacaq. Biz haqqı araşdırmağa bəs edərik. Əl-Ənbiya surəsi Allah təala buyurur. O gün məhz tərəzləri ağır gələnlər nicat tapacaqlar. Tərəzləri yüngül gələnlər isə özlərini ziyana uğradanlardır. O gün kimin tərəzləri ağır gələrsə, xoşbaxt güzaran sürəcək. Kimin tərəzləri yüngül gələrsə, məskəni haviyə olacaq. Sən nə bilirsən ki, o nədir? O çox qızmar bir oddur. Allah təala Əl-Qariyə surəsində buyurur. Yəni, düşün o günü. Onu görə də tövbə etməyə tələs. Rəbbin rəhmandır, rəhimdir, amma sən hər zaman Rəbbinə qarşı diqqətli ol. Elə bilmə ki, etdiklərin sənin güc, qüvvətin və çalışman sayəsindədir. Yox, bu əsla belə deyil. Bunlar hamısı Allahın sənə bunlara müvəffəq etməsi, bu işləri etmək üçün səni seçməsi, səni azğınlığından doğru yola hidayət etməsi və sənə olan minnəti sayəsindədir. Onun üçün sən özünə belə güvənmə, hər zaman tövbə elə. Mömin ibadətləri ilə belə özünə nedir? Güvənməz. Allah sənə hidayət etməsəydi, sən əsla hidayət olunmazdın. Ona İslam nemətinə görə sonsuz şükürlər olsun. Allah Qur'an-ı Kerim buyurur: "Və nəzə'nə mə fi sudurihim min ghillin təcri min təhtihimul enhar." Onlar deyəcəklər: "Bizi buna qovuşduran Allah həmd olsun. Əgər Allah bizə hidayət etməsəydi, biz özümüz doğru yola yönələ bilməzdik." Ona görə bəndə Allah üçün ixlaslı olarsa, tövbə edərsə, Rəbbi onu seçər və ona qəlbini dirildər, onu özünə yaxınlaşdırar və onu və pisliyi ondan uzaqlaşdırar. Artıq o kimsə bunun əksinin həyata keçməsindən qorxmağa başlayar. Allah üçün ixlaslı olmayan qəlb isə bunun tam əksidir. Çünki o daimə bir istək və arzudadır, ağlına nə gəlsə ona tərəf yönələr. Əsən bir küləklə əyilən budaq kimidir. Bəzən haram olan və haram olmayan surətlər onu cəlb edir və nəticədə, yəni, günahlara sövq edilir. Bəzən şöhrət onu deyir, həlak edər. Bəzən tövbəni gecikdirmək onu həlak edər. Bəzən günahlar, bəzən öz nəfsini bəyənmək. Eləsə de, ey mümin, nəyinə güvənirsən? Allaha güvən. Qiyamət günü Allah dərgahında soru-suala çəkiləcəyin gün. O gün üçün hazırlaş, əməlinin çoxluğuna güvənmə, axı onun qəbul olunub olmayacağını bilmirsən. Günahlarından da əmin olma, axı onların da əhv edilib edilməyəcəyini bilmirsən, ey insan. Ona görə də gəl nədir? Rəbbimizin yoluna qayıtmaq üçün hər zaman Uca Allah Tealanın qapısı açıqdır. Uca Allah Teala deyir ki, məndən bağışlanma diliyin, mən də sizləri bağışlayım, ey bəndələrim. Tövbəyə gəlin, yaxşı işlər görün, günahlardan çəkinin. Tövbə qapılarım hər zaman açıqdır. Tövbə əzəmətli bir ibadətdir. Yetər ki, Allah təala o bəndənin o qulun qəlbində bunu görərsə, o istəyi görərsə ki, doğrudan da Rəbbinə qayıtmaq istəyir, ona o tövbəni rahatlaşdırar. Tövbə dünya və axirət saadəti deməkdir. Günahlar isə insanı fəlakətə aparır. Günahlar isə hər bir bəlanın, müsibətin açarıdır, səbəbidir. Onlardan qorunmaq üçün isə ən gözəl yol nədir? Uca Allah Tealaya tövbə etmək. Həmçün tövbə etmək, bütün günahların silinməsi üçün, günahların bağışlanması üçün, dərəcələrin artması üçün, cənnətdə yüksək dərəcə yüksəlmək üçün səbəbdir. Allah Teala buyurur Quran-ı Kərimdə: "Ya eyyuhəllədin əmənu, ey iman gətirənlər, tubu ilallah təvbətən nasuha." Allah üçün nasuh, yəni səmmi qəbdən gözəl tövbə edin. Əsa rabbukum ən yukəffir ankum seyyiatikum. Rəbbiniz bununla sizin günahlarınızı bağışlayar. Vidxilkum cənnətin təcri min təhtiyəl ənhar. Sizləri altından çaylar axan cənnətə daxil edər. Allah da Quran-ı Kərimdə Təhrim surəsində çağırış edir. Ey insanlar, ayılın qəflət yoxusundan. Qəflət yoxusundan ayılın. Həqiqətən Həzrət Əlinin gözəl bir sözü var. Deyir, insanlar qəflət yuxusundadır. Onlar isə deyir, dünyadan köçərkən deyir,
artıq ölüm onları oyandıracaq, amma gözlərini açanda deyir, özlərini artıq başqa bir dünyada görəcəklər. Dəyərli bir söz. Tövbə həqiqətən kim sadiq qəlblə Allaha tövbə edərsə, uca Allah təala buyurur: "Qul ya ibadiyyəlləzinə əsrafu alə anfusihim, öz nəfslərinə günahlarla zülm edən qullarım, de o bəndələrimə ki, lə təxnatu min rəhmətillah, Allahın rəhmətindən ümidinizi üzməyin. İnnəllah yəğfirəz-zunuba cəmiə, Allah təala bütün günahları bağışlayır." Yəni bu ayədə kimlərə müraciət var? Tövbə edənlər. O kəsdə ki, tövbə edərsə, Allah təala onların tövbəsini qəbul edər. Ət-təubətu təhdimu mə kənə qəbləhə. Tövbə əvvəlki bütün günahları silib süpürüb aparar. Hamısını aradan qaldırar. Tövbə edəndir, günahdan tövbə edəndir. Kəmən ləzən belə günahı olmayan kimidir. Sanki onun günahları heç olmayıb. Həyatı boyu günahları etməyib. Çünki Allah təala buyurur ki, ey möminlər, tövbə edin ki, nicat tapasınız. Allah həmçinin möminlərə burada müraciət edir. Tövbə eləyin. Tövbənin 3 dənə şərti var. Bəli. 3 dənə şərti var. Buna deyirlər ki, tövbənin 3 dənə şərti var. Birinci şərti odur ki, ənnədəm aləl madi. Etdiyin günahlara görə peşmançılıq çəkmək. Ki, həqiqətən də kaş mən o günahları etməyərdim. Hüzün çəkmək, peşmançılıq çəkmək ki, mən günahları etməyərdim. İkinci, o günahdan uzaqlaşmaq Allah qorxusundan, Allah sevgisindən, Allah əzəmətindən o günahları tərk etmək. Üçüncü şərt odur ki, əl-əzmi sadiq əllə yaudə fiyhə, qəlbində əzim, yəni sid qəlmən, qəlbində niyyət tutur ki, o günaha qayıtmayacaq. Yəni, amma desə ki, mən peşman oldum, yenə o günah etsə, tövbə etmiş sayılmır. Və yaxud da ki, peşman olmuşsan, deməli, tərk etməlisən. Ona görə bu üç dənə gözəl şərtlər nədir? Həqiqətən də tövbənin qəbul olunmasının şərtlərindən birisidir. Üçüncü isə nədir? Yəni, qəlbində niyyət tutursan ki, mən o günaha bir də qayıtmayacağım. Qovumlu əlaqələrini kəsmirsən, qovumlu əlaqələrini davam elətdirirsən. Valideynin üzünə ağ olmuşsan, valideyni sevindirirsən. Yəni, sid qəlbindən tövbə edirsən ki, mən etməyəcəm. Bu üç dənə şərt olarsa, deyirlər nədir? Allah təala bütün günahları bağışlayar. Heç bir günahı qalmaz. Dördüncü şərt nədir? O da ki, qul haqqı. Yəni, kiminsə kiməsə haqqı keçibsə, ondan gedib nə eləməlidir? Bağışlama diləməlidir. Amma qalan üç dənə şərt nədir? Allahla qul arasında olan günahlardan tövbə etməsi. Tövbə həmçinin Allah təalanın məhəbbətinə, sevgisini qazanmaq üçün səbəbdir. Ayədə buyurur. Allah təala tövbə edənləri sevər, pak olanları sevər. Tövbə həmçinin deyir, səbəbül fələh, nicat tapmaq üçün səbəbdir, qurtuluş üçün səbəbdir. Ey iman gətirənlər, hamılıqla tövbə edin. Tövbə həmçinin insanın əməllərinin qəbul edilməsi üçün səbəbdir və günahların silinməsi üçün səbəbdir. Və huvəlləzi yəxbələt təvbə ən ibədi, uca Allah ki, bəndlərin tövbəsini qəbul edər, onların günahlarından keçər. Allah da Quran-ı Kerimə buyurur, və mən təbə və əmilə salihən, kim tövbə edər, yaxşı əməl edərsə, Allah təala deyir, tövbələri qəbul edər. Yəni, tövbə edəndən sonra yaxşı əməllər gəlir. Həmçinin cənnətə girməsi üçün səbəbdir. Allah təala buyurur, فَخَلَفَ مِنْ بَعْدِهِمْ خَلِفٌ Bax, gələcək, insanlar gələcək, ada o salat, namazı deyir, itirəcəklər, وَاتَّبَعُ الشَّهَوَاتِ Şəhvətlərə tabi olacaqlar. Onların sonu pisdir. اِلَّا مَنْ تَابَ وَآمَنَ وَعَمِلَ صَالِحًا Ancaq tövbə edən, iman edən, yaxşı əməllər edən, onları deyir, Allah təala deyir, cənnətə daxil edər. Onlar üçün deyir, heç bir şey, heç vaxt zülüm olunmaz. Yəni, bu da Rəbbimizin Quran-ı Kərimdə müraciəti. Həmçinin tövbə edən insan üçün mələklərin duasına nail olar. Allah da Quran-ı Kərimdə buyurur. اَلَّذِينَ يَحْمِلُونَ الْعَرْشَ وَمَنْ حَوْلَهُ Arşı deyir, daşıyan mələklər. يُسَبِّحُونَ بِحَمْدِ رَبِّهِمْ Onlar Rəbbinə təsbih edərlər, zikr edərlər. Və yu'minuna bi, iman gətirərlər. Və yəstəğfirun lillezina əmənu. O kəslər ki, iman gətirib onlar üçün bağışlama diləyərlər və deyərlər ki, Rabbena vasi'ta kulli şeyin rahmeten ve ilme. Ey Rəbbimiz, sənin rəhmətin hər şeyi bürüyüb, fəğfir lillezina təbu. Tövbə edənlərin günahlarını bağışla. Mələklər deyir, ərşi daşıyan mələklər tövbə edən, bağışlama diləyərlər. Ona görə bir insan tövbə edərkən sıxılmalı deyil, üzülməli deyil. Əksinə, sevinməlidir. Qəlbində sevinc olmalıdır ki, çünki uca Allah təalanı sevindirib o.
Uca Allah da onu sevindiribsə, o ən dəyərli əməl içərisindədir. Qəlbi Allaha bağlıdır. O qəlbdə iman var, o qəlbdə sevgi var, o qəlbdə yumşaqlıq var, o qəlbdə Allahın vədinə inan var, o qəlbdə Allaha güvən var. Görün, yəni tövbə etmək insanı hansı dərəcələrə aparır. Ona görə də bir mömin bunu düşünməlidir və hər zaman Allah Taala'dan bağışlanma diləməlidir və həyatının gözəl olmasını istəyirsə, xoşbəxt olmağını istəyirsə, səadətlə keçməyi istəyirsə, birinci dərəcə tövbə ilə nail ola bilər. Səadət elə bir şeydir ki, bu mənəvi bir hissdir, bu gözlə görülməz, bu ölçülməz. O da insanın qəlbində olsun. İnsan bunu qəlbən bunu hiss etsin. O hissiyat, o qəlbindəki o sevgi bütün əzalarına yayılsın. Onun nəfsi paklansın. Qəlbi genişlənsin. Rahat olsun. Səadət insanın daxilindən gərə gəlsin. Bu bayırdan insana daxil olmaz. Qəlbinin içərisindən gəlsin. Səadət elə bir sevgidir ki, Allaha yaxınlaşdırır. Elə bir ilahi yardımdır ki, bununla nəfslər gözəlləşir, rahatlaşır və Rəbbani bir hədiyyədir bu, hansı ki Allah Taala qullarına istədiyinə bunu bəxş eləyir, istədiyinə bunu hədiyyə edir. Həqiqətən bu dərin bir sevincdir, Allahla razı qalmaq, qənaətbəxş olmaq, çünki bu bazarda satılan bir mal deyil, alınsın, insan bunu alsın, xeyr, o Rəbbani bir hədiyyədir ki Allah Taala bunu bəxş eləsin, nəfsi rahatlıq, qəlbə sevinç, o elə bir gözəllikdir ki, deyir, o gözəlliyi dadan insan bu dünyada əlbəttə ki, ən xoşbəxt insandır. Və buna da nə ilə nail olmaq olar? Allah Taala'ya tövbə ilə, gözəl qəlblə. O elə bir xoşbəxtlikdir ki, deyir, cənnəti qazanmaqdır. Uca Allah Taala'ya cənnətdə tamaşa eləməkdir. Vucuhun yevmə idin nadira ilə Rabbihə nadira. O gün deyir, parlaq üzlər Rəbblərinə baxacaqlar. Qiyamət surəsində. Baxın, tövbə hansı dərəcədə aparır? Bəzən tövbə, bəzən günah edir və ondan sonra tövbə etdiyinə görə o günahı insanın bütün xeyir qapılarının açılışına səbəb olur. Allahın hikmətinə baxın. Tövbəsinə görə, Allah sevindirdiyinə görə bəlkə o günahı etməsəydi, o dərəcəyə bəlkə nail ola bilməyəcəkdi. Yəni bu deməkdir ki, insan gəlib günah etməlidir. Bəzən insanda ola bilər həyatında o günahla dəyişikliyi başlayır. İnsan var günah eləyib, sonunda elə tövbə edib ki, elə salih insan olub ki, həyatın sonuna qədər yaxşı insan olub. Çünki o anında sadiq tövbə ilə uca Allah Taala'nın sevindirdiyi üçün uca Allah Taala onu bütün xeyir qapılarını açıb. Bütün həyatının dəyişməsinə günah səbəb olur. Düşün, ona görə də günah edən insan nədir? Heç zaman üzülməsin ki, mən bu günah etdimsə artıq mən həlak oldum. Xeyr, əksinə. Əksinə baxın, Peyğəmbərimiz nə deyir? Yəni, hədisi, axır zamanda möminin fəziləti. İnsanlar elə bir zamanda yaşayacaqlar ki, onlardan dininə riayət etməyə görə səbr edən qızmar kömürü əlində tutana bənzəyəcək. Vaxt gələcəkdir. Yəni, axır zamanda səbəblər, xeyirlər azalacaq, şər işlər çoxalacaq, fitnələr, şək şübhələr. İnsanlar çox tez günah edəcəklər. Bu kömürü əlində tutulmağa bənzəyəcək. Yəni, bir insanın imanını qoruması bu qədər çətin olacaq. Azdırıcı fitnələr, şək şübhələr, haqdan meyil etmələr, şəhvətlərə uymalar, insanın öz nəfsini ilahiləşdirməsi. Amma o zaman içərisində deyir, elə insanlar olacaq ki, çətin olsalar belə öz imanlarını qoruyacaqlar. Sanki deyir, qızmar kömürü əlində tutublar. Ona görə deyir, o möminlərin fəziləti bu çətinliyi yaşamayanlardan daha üstün olacaqlar. Onun görə Peyğəmbərimiz s.ə.v qardaş adlandırıb. O kəslər ki, sonradan gələcəklər, Peyğəmbəri görməyəcəklər, ona iman gətirəcəklər. Lakin dininə sarılan şəxs, tövbə edən şəxs bacardığı qədər nəyiniyir? Öz qəlbini qoruyur. Elmlə, uca Allah yəqinliyi ilə, uca Allah sevgisi ilə, uca Allahla razı qalmaqla nəyiniyir? Özünü qoruyur. Sanki əlində qızmar kömür tutsa da özünü qoruyur. Əlbəttə ki, bunların deyil, savabları qat-qart olacaq. Onlar uca Allah Taala'dan razı qalıblar. Yəni, ona görə də Peyğəmbərimizin gözəl bir duası da var. Yəni, lakin buna baxmayaraq, mömin Allahın mərhəmətindən ümidini üzməz. Yalnız nə edər?
qəlbini qorumağa çalışar, hər zaman tövbə dilindən düşməz. Ondan sonra Allah-u Teala sakitliyi verək, çünki Allah-u Teala vədinə xilaf olmaz. Hər bir çətinlikdən sonra asanlıq gələr, hər bir kədərdən sonra sevinc gələr. Hər bir sıxıntının nə qədər şiddətli olmasına baxmayaraq, ona yüngüllük verilər. Ona gördü ki, Peyğəmbərimiz, o kəs ki çətinlik çəkir, o zaman ki gələcək, mömindir bu sözləri deyər. Lə həvələ və lə quvvətə illə billəh. Güc və qüdrət sahibi yalnız Allahım səndədir. Həsbi Allah və ni'məl vəkil. Allah mənə kifayətdir. Nə gözəl dost odur. Aleyhi təvəkkəltu, Rəbbimə təvəkkül eylədim. Allahümme ləkəl həmd. Allahım sənə həmd-i sənalar olsun. Və iləykəl müştəkə. Sənə şikayət edirəm halımdan. Və əntəl müstəən. Kömək etməyə qadir olan sənsən. Və bikə müstəğas. Səninlə yardımlar dilənilir. Lə həvlə və lə quvvətə illə billəh. Əl-Aliyyul, Əl-Azim. Mömin dinləyir, bu dualar edər. Bu duaları çox-çox deyər. Həmçinin mömin Rəbbindən qorxmağa çalışar. Kim Allahdan qorxarsa, ona hər bir çətinlikdən sonra bir çıxış yolu əta edər. Kim Allaha təvəkkül etsə, Allah ona kifayət edər. Allah öz əmrini yerinə yetirəndir. Allah hər şey üçün bir ölçü, hədd müddət təyin etmişdir. Kim Allahdan qorxarsa, Allah onun işini dünya və axirətdə asan edər. Talaq surəsi 2-ci, 4-cü ayə. Rəbbimizin bu vədidir. Vədinə sarılanlar nə xoşbəxtdirlər. Uca Allah-u Teala'nın vədinə sarılanlar nə xoşbəxt edirlər. Uca Allah-u Teala bizləri həqiqətən tövbədən ayrılanlardan etməsin. Amin. Hər zaman qəlbimizi ona bağlı olanlardan etsin. Amin. Ona görə də mömin bu zamanda nə eləməlidir? Deyir ki, insanlarla xoş, gülərüz, şəfqətli münasibət göstərmək, tövbə etmək, insanları sevmək, işlərin yüngülləşdirmək, çətinliklərin yanlarında olub səbir diləmək, təkəbbürlük və başqalarını xor götmək, tərk etmək, kobulluqdan, azardan çəkinmək əxlaqın təzahür edən ən gözəl formalarıdır və mömin tövbə etməlidir və səbirli olmalıdır. Nə gözəl sözlər yaşamam. Rəbbimizə şükürlər olsun. Gözəl günlərimiz dəyərli keçir. Dinləyicilərimizə bərabər dualar edirik. Həqiqətən ən gözəl xoşbəxtlik elə budur. Ən gözəl odur ki, Rəbbimizin kəlamlarını anmaq, Rəbbimizin o gözəl kəlamlarını başa düşmək, Peyğəmbərimizin o gözəl kəlamların sözlərini dinləmək, bu gün böyük bir xoşbəxtlikdir. Bəlkə də biz bunun o qədər fərqinə varmırıq, amma ki, bu böyük bir xoşbəxt səadətlikdir ki, Allah Teala bizlərə bəxş eləyib. Uca Allah Teala bizlərə hər zaman tövbə edən bəndələrindən olsun. Amin. Baxın, tövbə edənlər üçün və Rəbbini razı salanlar üçün əlbəttə ki, ölüm acı bir həqiqətdir. Hər bir canlı onunla qarşılaşacaqdır. Ölüm anında insan nə hisslər keçirdiyini və ölümdən sonra nələrin baş verdiyi haqda Peyğəmbərimiz belə buyurur. Nə xoş tövbə edənlər halına, nə xoş Rəbbimizin o yolunu seçənlərin halına. Bu elə bir mərhələdir ki, hamımız bundan keçmədən Allaha qoşmayacaq. Peyğəmbərimiz bir gün biz qəbrə yaxınlaşırdıq. Oranı hələ də qazırdılar. Peyğəmbərimiz s.ə.v. üçün üzünü Məkkəyə tərəf çevirərək oturdu. Biz də onun yanında sükut içərisində oturduq. O əlində olan çubuq ilə yerə bir neçə dəfə vurduqdan sonra başını səmaya qaldırıb, üç dəfə belə dedi. Qəbr əzabından qorunmaq üçün Allaha sığının. Və sonra Peyğəmbərimiz sözünə belə davam etdi. Əlbəttə ki, Peyğəmbərimizin dəfn etdiyi insan xoşbəxt insandır. Onun cənazəsindəki Peyğəmbərimiz namaz qılıb, Peyğəmbərimiz iştirak edib və dua edib. Sonra belə buydu Peyğəmbərimiz, mömin bəndə bu dünyadan köçüb, axirətə qovuşduqda onun yanına səmadan ağ üzlü mələklər gəlirlər. Onların üzü günəş kimi parıldayır. Əllərində cənnət kəfənləri, xoş ətirli cənnət hanıtı olur. Gözün son görmə həddi qədər ölən adamdan aralı otururlar. Bundan sonra ölüm mələyi gəlib, onun başı üzərində oturaraq deyir, ey gözəl nəfs, ey gözəl ruh, Allahdan bağışlanma və razılıq qazanmaq üçün üzə çıx. Möminin nəfsi, tuluğun ağzından suyun axdığı kimi rahatlıqla çıxar. Bu zaman göylər və yerlər arasında olan mələklər Allahdan o gözəl nəfs üçün bağışlanma diləyirlər.
Möminin həyatı həqiqətən çox gözəldir. Onun qarşısına göylərin bütün qapıları açılır və hər qapının gözətçiləri o gözəl nəfsin onların yanından ötüb keçməsini Allahdan diləyirlər. Ölüm mələyi nəfsi çıxartdıqdan sonra bir an belə əlində saxlamayıb dərhal onu obri mələklərə verir. Onlar nəfsi əllərindəki kəfənə bürüyərlər, ona gözəl qoxular vurarlar. Allah təala buyurur, nəhayət birinizin əcəli gəlib çatdıqda onun canını mələklər alar. Onlar öz vəzifələrində heç bir əyri əksikliyə yol verməzlər. Bundan sonra mələklər nəfsi səmaya qaldırırlar. Mələklərin yanından ötüb keçərkən deyirlər, bu gözəl nəfs kimindir? Deyirlər, filankəsin oğlu filankəsdir. Onu dünyada daşıdığı ən gözəl adlarla sadalayırlar və onunla birinci səma qatına çatırlar. Onlar səma qapısının açılmasını xahiş edirlər və qapılar açılır. Hər bir səmada olan mələklər onunla vidalaşır və onu növbəti səmaya yola salırlar. Nəhayət 7-ci səmaya gəlib çataraq, uca və böyük olan Allah buyurur, mənim qulum haqqında yazın, cənnətin ən yüksək yerində illiyunə yazın. Peyğəmbərimiz s.ə.v sonra bu ayəni oxudu. Sən nə bilirsən ki, illiyun nədir? O yazılı bir kitabdır, onu ancaq yaxın olan mələklər görə bilər. Mələklər onun adını həmin kitabda yazdıqdan sonra uca Allah buyurur, onu torpağa qaytarın. Həqiqətən mən onlara vəd vermişəm ki, onları torpaqdan yaratmışam, torpaqdan da dirildəcəm. Torpağa qaytaracam, torpaqdan da dirildəcəm. Mələklər nəfsi torpağa qaytardıqdan sonra qul yaxınlarının dönüm geri getdikləri zaman ayaq səslərini eşidir. Bundan sonra onun yanına iki mələk gəlib və onu ayıldaraq soruşurlar, sənin Rəbbin kimdir? O deyir, Rəbbim Allahdır. Dinin nədir? Dinim İslamdır. Səni sizə göndərilən o adam kimdir? O Allahın Rəsuludur. Bəs sən nə etdin? O deyir, Allahın kitabını oxudum, ona iman gətirdim və onu təsdiqlədim. Səmadan səs gəlir, mənim qulum haqq dedi, onu cənnət libası ilə geyindirin, cənnət nemətlərindən ona verin və cənnətin qapısını onun üzünə açın. Onun bədənindən gözəl iyi gəlir və məzarı gözü görən məsafə qədər genişlənir, onun yanına xoş sifətli, gözəl geyimli, gözəl ətirli bir nəfər gəlib deyir, mən səni sevindirəcək bir xəbərlə gəlmişəm. Allahın sənə verdiyi nemətlərlə sən sevin. Bugün sənə vəd olunmuş gündür. Mömin təəccüblü halda soruşur, sən kimsən? Sənin sifətin xeyirdən xəbər verir. O deyir, mən sənin salih əməllərinəm. And olsun ki, mən sənə həmişə Allahın əmrlərini yerinə yetirmək üçün can atdığını və qadağanlardan çəkinmək üçün çalışdığını gördüm. Bu da sənin əməllərinin qarşılığında Allahın sənə olan mükafatıdır. Mömin üçün cənnət və cəhənnəmin qapıları açılır. Ona deyir, əgər sən Allah asi olsaydın, bax sənin yerin cəhənnəm olardı. Lakin Allah oranı sənin üçün cənnətlə əvəz etdi. Möminin cənnətdəki yeri gördükdən sonra Allaha dua edib deyər, ey Rəbbim, qiyamət günü yaxınlaşdır və mənə imkan ver ki, öz ailəmin, dostumun, mal dövlətimin yanına qayıdım. Bax, bu bir mərhələdir ki, hər bir insan əlbəttə ki, dünyadan köçərkən bunu görəcək, o bir haqdır. Quran-ı Kərim ayələri, Peyğəmbərimizin kəlamları. Amma deyir, Allahı inkar edən bir bəndə dünyadan köçüb axirətə qovuşduqda onun yanına səmadan qara sifətli mələklər gəlir. Əllərində cəhənnəmdən gətirilmiş parça olur. Sözün, gözün son görmə həddi qədər ölmüş adamdan aralda otururlar. Bundan sonra ölüm mələyi gəlib onun başı üzərində oturaraq deyər, ey xəbis ruh, Allahın qəzəbinə və nifrətinə qazanmaq üçün çıx. Allahı inkar edənləri gözləyən budur. Onu gördü hər bir mömin Allahdan qorxmalı, hər zaman Rəbbimizdə cənnət istəməli, günahlarından tövbə etməli və uca Allah Tealaya çoxlu-çoxlu bağışlanma diləməlidir. Çünki Allah Teala Quran-ı Kərimdə buyurur, فَقُلْ تَسْتَغْفِرُ رَبَّكُمْ Rəbbinizdən bağışlama diliyin. İnnehu kana gaffara. O həqiqətən günahları bol-bol bağışlayandır. Yursilu səmə aleykum idrara. O sizə səmadan bol-bol yağışlar göndərər. O yumdidkum bi əmvalin və bənin. O sizin evladlarınızı mal dövlətini çoxaldar. O yecəlləkum cənnətin. O yecəlləkum ənhara. O sizə cənnətlər verər. Ona görə də qəlbinin rahat olmağını istəyirsənmi? Qəlbinin geniş olmasını istəyirsənmi, nəfsinin xoş olmasını istəyirsənmi, rahat olmasını istəyirsənmi, gözəl bir həyat istəyirsənmi, tövbə et və bağışlanma dilə.
və bədəninin güclü olmasını istəyirsənmi, bədəninin sağlam olması, bəlalardan uzaq olmasını istəyirsənmi, tövbə elə və Rəbbindən bağışlama dilə. Allah da buyuruyor Quran-ı Kerimdə, İstəğfiru Rabbəkum, Rəbbinizdən bağışlama diləyin, Thümmə tövbə iləyhi, sonra ona tövbə edin. Yursiriz səmə aleykum idrara, o səmadan bol-bol nimətlərini göndərər, o yəzidkum quvvətən ilə quvvətikum, o sizin deyir, gücünüzə güc qatar. Gücünüzə güc qatar. Həmçinin fitnələrdən, bəlalardan, müsibətlərdən uzaq olmaq istəyirsənmi, imtihanlardan, Rəbbindən bağışlama dilə. Allah da Quran-ı Kerimdə buyurur: "Və mə kənəllahu liyuəzzibəhum və entə fihim, və mə kənəllahu muəzzibəhum və hum yəstəğfirun." Sən onların içində olduqca Allah onlara niyə əzab versin ki? Onlar Allahdan bağışlama dilədikcə Allah onlara niyə əzab versin ki? Əgər istəyirsənsə, mal dövlətin bol olsun, zürriyyətin, nəslin gözəl olsun, pak olsun, gözəl evlad olsun, ruzin geniş olsun, o zaman Rəbbindən çoxlu bağışlanma dilə. Günahlarının bağışlanmanı istəyirsənmi, dərəcələrin artmasını istəyirsənmi, o zaman Rəbbindən çoxlu bağışlanma dilə. Ya yuhannəs, ey iman gətirənlər, istəğfirullah, Allahdan bağışlama diləyin, və tubu iləyhi, və ondan neyin? Tövbə edin, Allaha tövbə edin. Peyğəmbərimiz deyir, mən deyir, gündə Allahdan deyir, 100 dəfə deyir, bağışlanma və tövbə diləyirəm. Ona görə də, baxın, şeytan dedi ki, və izzəti ya Rabbi, və izzətikə ya Rabbi, sənin izzətinə and olsun ki, sənin qullarını mən onları azdıracam. Nə qədər ki, ruhları bədənindədir. Allah da dedi ki, izzətmə və cəlalıma and olsun ki, nə qədər bağışlama diləyirlərsə, mən də onları bağışlayacam. Ey Adəm evladı, innəkə mə dəəvtəni və rəcəvtəni. Ey Adəm evladı, sən mənə dua etsən, mənə üz döndərsən, mənə gəlsən, bağışlama diləsən, bağışlayaram, günahların nə qədər də olsa bağışlayaram, hətta sənin günahların səmalara qədər yüksəlsə yenə də bağışlayaram. Allah təala məğfirət sahibidir. Ona görə də mömin bəndə bu dünyada xoşbəxt olmaq istəyirsə, əlbəttə ki, tövbə etməlidir, Rəbbinə qayıtmalıdır. Tövbə üçün də Ramazan çox gözəl bir fürsətdir. Ramazanın son 10 gecəsi, xüsusən də ki, biz son 10 gecədəyik, hansı ki, Peyğəmbərimiz bu gecələri çox ibadətlə keçirərdi. Həmçin, bax, buyurur nə Rəbbimiz? Vən istəğfir Rabbəkum, Rəbbinizdən bağışlama diləyin, thümmə tubu iləyhi, sonra tövbə edin, yümətdüküm mətəən həsənən. O sizə deyir, vəd olunmuş vaxta qədər gözəl həyat baxış edər. Vəd. Və yəti kulli zi fadlifə, hər kəsin istədiyini, fəzilətini ona bol-bol verər. Həyatın gözəl olmasını istəyirsənmi, nimətlərdən ləzzət almağını istəyirsənmi, Rəbbinə qarşı tövbə elə. Çünki Allah da vəd verib, tövbə edənlər üçün gözəl həyat bəxş edərəm. Amma tövbə etməyən həyatı qaranlıq olar. Heç bir şeydən ləzzət ala bilməz, hər zaman sıxıntı içərisində ola bilər. Bu bir elə bir hissdir ki, bunu dadmayan insan yoxdur. Hər kəs bilir ki, günah edəndən sonra nəfsində darlıq gəlir, üzülür, sıxılır, sanki dünya başına çöküb, heç bir şeydən ləzzət ala bilmir. Amma tövbə edən insan isə qəlbi o qədər genişdir ki, deyir, səmalar göylər o qəlbə sığar. Yəni, hər şeyə qarşı səbirli və hər şeyin gözəlini dadır. Onun görə altta buyurur, İnnəmə təvbətə aləllah lillədinə yəməlunə su'a bi cəhalətin. O kəslər ki, cəhaləti üzərindən günah edərlər. Thumma yətubuna min qarib, sonra bağışlama diləyərlər. Allah təala onların günahlarını bağışlayar. Çünki Allah təala bilir, hikmət sahibidir. Amma deyir, və ləysə də təvbət lillədinə yəməlunə seyyiət. Amma tövbə o kəslər üçün deyil ki, günahlar edirlər. Ölüm anı gələndə, ölüm boğaza yetişəndə, qalə inni tubtul ən, deyir ki, mən indi tövbə etdim. Deyir, yox, artıq tövbə yoxdur. Və ləllədini yəmutuna vahum kuffar, o kəslər ki, Allah küfr edərək ölürlər. Uləik ə'tədnə ləhum əzəbən əlimə, onlar üçün şiddətli əzab hazırlamışam. Nisa surası 18-ci ayə. Yəni, Allah da bu qayə ilə möminlərə çox gözəl bir xəbərdarlıq elədi. Həmçinin dedi ki, mən əff edənəm, bağışlayanam, ümidivi, üzmə. Baxın, nə qədər insanlar olub ki,
tövbədən sonra qayıdıblar. Elə insanlar olub ki, nə qədər tövbə günah eləyib, anında tövbə edib, Allahdan onun günahlarını bağışlayıb əvvəl ümmətlərdən. Ona görə Rəbbimiz həqiqətən də rəhmət sahibidir və həyatın sirri də, gözəlliyi də uca Allahla razı qalmaq. Baxın, Peyğəmbərimiz s.ə.v-in həm əmisinin oğlu, həm məşhur təfsirçi Abdullah ibn Abbas bir gün gözünü itirəndə və bilir ki, ömrünün sonuna qədər gözünü itirərək davam edəcək. Hansı ki, ömrünün sonuna qədər o artıq dünya işığını görməyəcək, nur görməyəcək. Bununla bərabər görün, o anda nə dedi? İn yaxudu Allah min ayni nuruhmə, əgər Rəbbimdir, mənim gözümdən nuru götürübsə, mənim deyə dilimdə və qəlbimdə deyə hələ nur var. Yəni, o qəlbimdən mən Rəbbimi tanıyıram, o dillə Rəbbimə şükr edirəm. Qalbi zəkiyyun, qəlbim deyə zəkalıdır, ağlım zəkalıdır və dilim deyir, qılınc kimi kəsir. Dilimlə, yəni, danışıram, mən Rəbbimi zikr edirəm, dualar edirəm. Ona görə də insan dünyaya görə, itirməyinə görə üzülməli deyil, əksinə, tövbəni gecikdirməyinə görə üzülməlidir və Allahın ona qismət etdiyindən razı qalmalıdır ki, həyatı gözəl olsun. Ona görə bu dünyanı bil, bu dünya axirət önündə heç bir şeydir. Əsas əsas həyat axirət həyatıdır və əsas səadətin də sirri axirətdir. Allah dərgahında cənnəti qazanmaq, Allahın razını qazanmaq. Ona görə də insan deyir, üzüləcəksə elə buna üzülsün. Tövbəni gecikdirdiyinə görə üzülsün. Başqa şeyə görə deyil, bu fani dünya deyil. Nə güzel sözlərdir. Yaşar bəy, keçək mi suallara? Bəli, keçək suallara. Maraqlı bir neçə sual var burada. Əslində elə sırf tövbə ilə bağlı. O sualları səsləndirmək istəyirəm. Bir dinləyicimiz yazır ki, mən deyir, sürəkli olaraq tövbə edirəm. Yəni, əslində deyir, artıq tövbə etməyə qorxuram. Bir daha etmərəm dediklərimi bəzən təkrar edirəm. Məsəl üçün, qəlb qırmaq, qeybət etmək və s. Allahın mərhəməti sonsuzdur, amma hər dəfə günah edib yenidən tövbə etmək, yəni təkrar-təkrar nə qədər olar ki, bu özü günah deyilmi? Yox, belə baxmasın. Yəni, nə qədər ki, insan bu həyatdadır, tövbə etməlidir. Sadəcə, tövbə edəndən sonra günahları belə davamlı etməyin bir cəzası odur ki, insan tövbə etmədən dünyadan köçə bilər. Cəza olar. Amma ki, tövbə qapısı açıqdır. Nə qədər ki, Allah təala sənə möhlət verib, yenə də tövbə elə. Tövbə etməlidir insan və deməli deyil ki, mən artıq utanıram, tövbə etmirəm. Xeyr, tövbə etməlidir yenə də. Belə bir fikir var ki, bəzi insanlar belə düşünürlər, elədiyi əməlin günah olduğunu bilir, ancaq onsuz da Allahın rəhməti böyükdür, tövbə edib bir daha etmərəm, bağışlanaram. Bu fikrə münasibətiniz necəndir? Doğrudan da bağışlanırmı? Bu fikir çox yanlış fikirdir, yəni mömin necə olmalı? Həm Allahın rəhmətindən ümidini üzməli deyil, həmçinin də Allahın əzabından qorxmalıdır. Quran-ı kərimə baxanda görürsən ki, ayələrdə Allah təala deyir ki, əzabım şiddətlidir, arxasınca gəlir ki, rəhmətim də genişdir. Yəni, bu eləmək özü ki, Allahın rəhməti genişdir deyib günahlar eləmək, o tövbəni gecikdirir, şeytanın ən böyük vəsvəsəsidir. İnsanı tövbədən gecikdirir və Allah qorusun, tövbə etmədən də dünyadan köçə bilər. Barmaqla zikr etmək olar mı? Olar, bəli. İnsan var deyir ki, mən barmağımla mənim üçün rahatdır saymaq. Deyək ki, insan var deyir ki, yaxşı görə bilmirəm, barmaqla mənim üçün saymaq rahatdır, əlbət edə bilər. Oğlum oruç tutur, çətin işdə işləyir. Onun üçün oruç tutmaq çox çətindir. 15-ci gün gəldi və halı çox pisləşdi, amma yenə də pozmadı orucunu. Həkim çağırmağa da imkan vermədi. Axırda özümdir, ambulans çağırdım. Həkim də ona ilkin yardım göstərib dərman verməli oldu. Orucu pozuldu, günah mı qazandım, indidir, yəni məni günahlandırır. Yox, günah qazanmayıb, əksinə. Elə halda orucunu aça bilər insan ki, çox halsızdır, heç cür artıq huşunu itirib, o günah qazanmayıb, əksinə valideyn savab qazanıb ki, yardım eləyib. Elə halda açmaq olar orucu. Qədir gecəsi səhər azanına qədərdir mi? Qədir gecəsi, bəli, səhər azanına qədərdir. Yəni, bu demək deyil ki, çox gözəl sual soruşlar. Elə bəzilər zənn edir ki, dinləyicilərimiz ki, əgər qədir gecələr ehtimal olunan gecə səhər azanına qədər oturmayıbsa, deməli, bu qədir gecəsini ibadətə keçirməyib. Bu yanlış fikirdir, nigaran qalmayın. Yəni, o demək deyil, gecənin hamısını qalmaq və yaxud da ki, mütləq səhərə qədər qalmaq. Gecənin bir hissəsində
Yani 15 dəqiqə mi imkanım var, yarım saat mi imkanım var, bir saat mi imkanım var, neye imkanım varsa. Ve böyle bir şart da yoxdur ki, mütləq sübh əzanını oxunana qədər oturmadınsa, deməli sən qədir gecəsini ibadətən keçirmədin, bu hamısı yanlış fikirdir. Yanlış. Nigaran olmasına buna görə. 100 dəfə Fatiha oxuduqda hər hansı arzu oxunarsa, deyirlərsə o arzu qəbul olarmış, bu doğrudur mu? Yox, belə hədis yoxdur Peyğəmbərimizə, amma Fatiha surası özü dəyərli bir surələrdən birisidir. Onun fəzilətinə toxunacaq bu önümüzdəki 1-2 gün içərisində. Amma ki... Oxumaqdır, yəni Fatihə surəsini insan bir yerə ağrıyanda oxuya bilər, bədənə ağrıyanda oxuya bilər, əlini qoyub oxuya bilər, namazlarda oxunur, çox gözəl, dəyərli surədən birisi, amma 100 dəfə, 200 dəfə oxudun, bunu belə olacaq, Fatihə barəsində belə bir rivayət yoxdur Peyğəmbərimizdə. Aydın, növbəti sualla keçid almaq istəyirəm. Axşamınız xeyirdir. 73-59, bir an sonra Yaşar mənim sizin sualınızı oxuyar, özü də cavab verər, olarmı? Qadındır, ümumiyyətlə namaz qılanda mütləq əynini yenidən dəyişməlidirmi? Yəni təmizlik mənasında yəqin ki soruşur. Yox, əgər onun paltarının üzərində bir nəcasət yoxdursa, o həm eyni paltarda qıla bilər. Əsas odur ki, paltarın üzərinə nəcasət düşməsin. Növbəti suala keçirəm. Orucunuzu Allah qəbul etsin. Amin. 62-38 yazmışsınız ki, ibadət etmirəm, amma çalışdıqca sonrası gəlməyib. Təkrar yollayın, xahiş edirəm. Mən gecə qədər gecəsinə tək qalıram və dözə bilmirəm. Bunun üçün nə etməliyəm? Yəni, tək qala bilər. Şərt deyil ki, məcidə getməlisən və yaxud da kimlərləsə keçirməlisən. Yəni, baxın, orada yenə də yanlış bir şeydir ki, dözə bilmirəm. Yəni dözə bilmək məqsədi, yəni mən elə düşünürəm ki, onu qəsdirdi ki, mütləq səhərə qədər oyaq qala bilmirəm. Şərt deyil ki, mütləq səhərə qədər oyaq qalmaq. Yəni gecənin ilk hissəsində yat. Yox, yuxun gəlmirsə, gecənin ilk hissəsində deyək ki, saat 12-də, 1-də ibadətlə ki, dualar elə, sonra yat. Yəni belə bir şərt yoxdur ki, qədər gecəsində mütləq bütün gecəni oyaq qalmalısan və yaxud da ki, mütləq sübh əzanını eşidənə qədər oyaq qalmalısan. Yox, nəyə imkanın çatırsa, mən dünən qeyd elədim, bir də qeyd edeyim, əgər bir insan yuxulu halda qalırsa ki və etdiyi duanı da anlamırsa, ondan sonra elə az qalsın, amma yuxusu yatsın, yəni oyaq halda olsun, dediyini anlasın, duanı qəlbən dua etsin. Bunun üçün daha xeyirli, daha yaxşıdır. Aha, aydındır. Şəhəm, növbəti suala keçirəm. Sahurdan sonra dərhal sübh namazını qılmaq olarmı? Məni yuxu aparır, yatıb qalıram, sonra oyanıram ki, 6-7-dir. Yəni, sahurdan sonra əgər namazın vaxtı giribsə, namazın vaxtı giribsə, bəli, dərhal namazı qıla bilər. Ümumiyyətlə, namazın vaxtı girəndən sonra 20 dəqiqə, yarım saat gözləmək o məscidlərdə gözlənilir ki, cəmaat namaza gəlsin. Amma sən evindəsənsə, namazın vaxtı girdisə, artıq dərhal namazı qıl, gözləməyə ehtiyac yoxdur. 34 yaşı var dinləyicimizin, ilk dəfədir ki, namaz qılmaq istəyir. Amma bunun üçün sizdən məsləhətlər istəyir. Yaşar müəllimin Facebook adresi var, islamevi.az belə deyim. islamevi.az var və Facebook adresi var, Yaşar Qurbanov deyə axtara bilərsiniz. Bir də əlaqə nömrəsini verə bilərikmi Yaşar müəllim? Verə bilərsən. 050 205 11 13. 050 205 11 13. Bəli, əlaqə nömrəsidir. Çox gözəl ki, qəlbinə Rəbbimiz o sevgini salıb. Bəli. Yəni namaz sevgisi, ibadət sevgisi, uca Allah Taalaya səcdə eləmək sevgisi. Baxın, bu ən gözəl tövbənin elə ən gözəl qapısı budur ki, bir insan həqiqətən Rəbbinə səcdə etmək istəsin və bunun üçün sevinsin, səcdə etsin Rəbbimizə. Çox gözəl bir duyğulardır. O duyğunu indi o dinləyicimiz, inanın, yaşayır. Onu biz dillə necə deyərlər, deyə bilmərik. Yəni, bunu insan şərh etməkdə çətinlik çəkər, amma o qəlbən olan o duyğunu insan özü daha yaxşı bilir. Oruçluyam, amma oruç olmayan birinə gündüz vaxtı su və ya yemək vermək günah olarmı? Yəni, çalış vermə, amma ki, elə bir şəraitdir ki, mütləq verməlisən. Misal üçün, deyək ki, bir insan xəstədir və yaxud da ki, uşaqdır. Yəni, bunda bir günah yoxdur, ona görə narahat olmasın. Tuta bilənə verməyin amma. 11 rükət gecə namazı qılarkən dalbadal qılmaq lazımdır, yoxsa 2-4 rükət qılıb arada başqa işlə məşğul olub tamamlamaq olarmı? Ardıcıl qılmaq deyə belə bir şərt yoxdur. Yəni bu müstəhəb namazdır. Yəni mütləq 11 qıldın, 11 arasında dincəlmə deyə bir şey yoxdur. 2 rükət qıl, otur dua elə, zikr elə, arada çay iç misal üçün, sonra 2 rükət qıl. Sonra 2 rükətdə qıl, misal üçün 6 rükət qıldın. Yəni nə zaman istəyirsən, dincələ də bilərsən, otura da bilərsən, arada məsafə də verə bilərsən.
deyək ki, yeməyi də yiyə bilərsən, belə bir şərt yoxdur ki, mütləq ardıcı olmalıdır. Yəni, məsafələrlə, vaxtla qılmaq olar. Arada ara verməklə qılmaq olar. Bir sual var, biraz məni çox üzdü bu sual, amma oxuyum Yaşar müəllim. Evli qadınam deyir, uşağım 2 aylıq olana qədər hər şey qaydasındaydı. Amma qızımın 2 aylığından ona qarşı analıq hislərim öldü. İndi o 6 aylıq körpədə, amma heç cürə sevə bilmirəm onu. Dualar edirəm, namazlar qılıram, Allaha yalvarıram ki, ona qarşı sevgim yaransın. Amma alınmır Yaşar mənim, uşağımı heç cürə sevə bilmirəm. Bunu deyir, heç cürə anlaya bilmirəm. Bu necə ola bilər? Bir çarəsi var mı görəsən? Onun çarəsi, bir çarəsi var. Yenə uca Allaha dua eləmək. O keçib gedəcək. Olur insanlarda belə bir şeylər və yaxud da ki, qəlbindən nəsə bir sevginin alınması və yaxud da ki, bu şeytanın vəsvəsəsidir. Ona görə niyaran qalmasın, evlad öz evladıdır, çoxlu dualar eləsin. Yəni, ona görə ana narahat olmasın ki, bəlkə ona görə böyük günah sahibiyəm, artıq ibadətlərim qəbul olmaz. Yox, xeyr, elə də düşünməsin, yenə də dualara davam etmək, inanın, tədricən keçib gedəcək və Rəbbimizin o gözəl adları ilə dua etsin. Ya Vadud, Vadud nədir? Ey bəndələrini sevən Rəbbim, mənim qəlbimə sevgi ver deyə dua etsin. Keçib gedəcək Allahın köməkliyi. İnşallah. Yaşar müəllim, sizə çox təşəkkür edir bir dinləyicimiz. Allah sizi çox qorusun, yaxşı ki varsınız. Dünənsin sayənizdə. Bütün gecə müstəcəb duaların hamısını oxudum deyir, var olun deyir. Duaları hamısını paylaşmışıq dünən biz. Allah razı olsun. Facebook şəbəkəsində də hər imkanla paylaşmışıq. Çox sağ olsun, dinləyicilərimiz səhərə qədər dua ediblər, bizə də dua ediblər. Sevindirici bir haldır. Yəni Rəbbimizə dua etməyi öyrənmək, Rəbbimizə şükürlər olsun ki, bax, bu məqamda Peyğəmbərimizin hədisini xatırladım. Bunu biz Ramazanda yaşayırıq, hiss də eləyirik. Əgər deyir, kimə Allah Taala dua qapısını açıbsa, yəni dua etmək qapısını açıbsa, necə qapısını açır? Yəni dua edə bilir, duaları öyrənir, dualar etməyə qarşı sevgi var, dua edərkən səhlənkər olmur, dua edərkən səmimi qəlbdən edir, öz dilimizdə dua, Peyğəmbərimizin müstəcəb dualarını, Quran-ı Kərimdə müstəcəb duaları öyrənir və bu dualar edirsə, kimi Allahda dua qapısını açıbsa, bilsin, yəqin, Rəbbimizin bu vədidir. Peyğəmbərimiz buyurub, Allah Taala ona bütün xeyir qapılarını açıb. Elvin adlı bir dinləyicimiz yazır, namaz qılan deyil, ümumiyyətlə ibadətdən uzaqdır. Amma deyir, çox qəribədir ki, deyir, düzdür, deyir, bugün ilk dəfə üçün istəyirdim ki, dualar edim, oyanım, bu Qədir gecəsindən söhbət gedir. Saatın amma səsini eşitmədim, səhərdir, azana doğru qulağımda deyir, bir pıçıldı eşitdim ki, sən də bizdənsən, deyir. Heç vaxt o vaxt oyanmamışdım, gözümü açdım ki, əzan oxunur, Yaşar mənim. İndi deyir, bütün günü o haldayam. Yəni Allah Taala'dan bir işarədir. Qalx, dualar elə, namaz qıl. Sən düşün indi o namaza başlayan olsan, qılan olsan, o namaza qalxmaqda nədir, o gözəllik nədir? Yəni bəzən Allah Taala insanın qəlbinə salır, səbəblər olur. Yəni o duyğuları sən yaşasan, bundan da daha gözəl duyğular yaşayarsan ki, o namaza qalxmaq nə deməkdir? Rəbbimizə dua sevinci nə deməkdir? Rəbbimizə yaxınlıq nə deməkdir? Alnı səcdəyə qoyub o səcdədə insanın sevinməsi nə deməkdir? Uca Allah Taala ilə sevinməsi, uca Allah sevgisi qəlbdə olması və buna görə insanın qəlbinə bir rahatlıq gəlməsi. Yəni bunu da həyatın gözəlliyini dadacaqsan. Mücir duasının savabından danışardınız. Yaşar müəllimin Facebook adresi Yaşar Qurbanov yazın, çıxacaq. Biz dualarımızı çalışan qədər veririk və tək gecələrdə yenə də dualarımızı təkrarlayacaq. Dinləyicilərimiz nigaran qalmasınlar. Dünən tək gecə idi, dualar təkrarladı. Həmin duaları və bəlkə də elə dualar var ki, o duaları unutmuşuq, verməmişik. Yenidən də duaları da təkrar verəcək. Nigaran qalmasınlar. Çünki Ramazanın son 10 günü, Ramazan bütün dua günüdür. Xüsusilə son 10 günü dua qapılarının açıldığı gündür. Heyzli qadın Quranı planşetdən və ya telefondan oxuya bilərmi? Bəli, oxuya bilər. Çünki Quran-ı Kərimi götürə bilməz, tuta bilməz. Quran-ı Kərimdə ayı var, pak toxunmaq barəsində. Amma telefondur, planşetdir, ondan oxuya bilər. Və növbəti suala keçirəm. Mən eşitmişəm ki, iftara az qalmış orucunu kimsə açarsa o cəhənnəmlikdir. Doğrudurmu? Bir də ki, deyir, 18 yaşıma kimi əgər oruclarımın hamısını tuta bilmirəmsə, çoxunu tutub azı qalırsa qəza sayılır mı və orucuları tutmalıyam mı? Qəza sayılır, yəni o bildiyi hansı günləri tutmayıbsa, bəli, qəzalar qalır.
Ama qaldı ki, əvvəlki sual nə idi? Yəni iftara az qalmış, oruca çıxır. İftara az qalmış, səbəbsiz yeri açmaq, bəli, böyük günahdır, səbəbsiz yeri açmaq. Bir var səbəb olub ki, insan xəst olub və ya qadınlardan hansısa bir xəstəlik baş verir və ya da ki, insan deyək ki, çox ağır işdə işləyib, susuzluğa taqət gətirə bilməyib, halını itirib, çox zəif düşüb və ya qan təzyiqinin düşməsi, yəni tibbi cəhətdən səbəb olub, başqa səbəblər olub, ona görə açıbsa, bəli, günahdır, amma səbəbsiz yeri açmaq, bəli, böyük günahlardan birisidir. 60-60 nömrəli abonent yazır, mən sizə Yaşar müəllimin telefon nömrəsini verdim, oraya yaza bilərsiniz. Qeyri-müsəlman şəxs dünyasını dəyişəndə də İslamı qəbul etməzsə o cənnətə düşə bilərmi? Qəbul etməzsə, bizim etiqadımıza görə, İslam etiqadına görə Allahı qəbul etmək üçün onun birliyini tanımaq, Məhəmməd Peyğəmbəri tanımaq və cənnət bunlar üçün vəd olunub. Yəni İslam etiqadında olan budur. Mənim deyir suallarıma cavab yoxdur. 76-49 yazır. Ya, bütün suallara cavab veririk. Mən heyslı halda oruç tuturam. Qədir gecələrinə qalıram. 21 gündə oruç tuturam. Doğru deyil amma. Heyizli halda oruclar batildir. O orucların qəzasını, o gün tutan orucların qəzasını tutsun. Çünki Peyğəmbərimiz s.ə.v o halda qadınların oruc tutmasını tutmaz deyib. Amma qədri gecələrinə bəli qalxa bilər. Yəni qədri gecələrinə heyizli qadın qalxıb nə edəcək? Dualar edəcək. Çoxlu-çoxlu dualar eləsin, zikirlər eləsin. Yəni sadəcə İbadət namaz deyil ki, yəni qədir gecəsində belə bir şey yoxdur ki, mütləq namaz qılınmaz. Xeyr, nəyə imkan varsa, eləsi var durur qədir gecəsində görürsən ki, qəlbi daha çox dua etməyə açılır. Yəni iki rükət namaz qılır, amma bütün gecəni dua ilə keçirir. Yəni bu insan bununla ki, elə insan var ki, zikirlə keçirir. Yəni səhərə qədər zikirlər edir, bununla qəlbi açır, qədir gecəsini belə sevir. Nəyə imkan var, onu etmək lazımdır. Məscidə getmək heyzli halda? Heyzli halda yox, məscidə gedilməz. 96-67, xeyr. Ramazan ayınız mübarək. Bir nəfər xanım deyir ki, Ramazanda Fatihə surəsini oxumaq düzgün deyil. Buna açıqlama verə bilərsinizmi? Ümumiyyətlə, duanı oxumaq niyə düzgün olmasın? Yox, onu başa düşmədim. Fatihə surəsi onsuz da namazlarda oxunur. Fatihə surəsi namazda oxunur və belə də sən oxuya bilərsən. Yəni Quran oxuyanda oxuyursan, yəni belə bir şey yoxdur Peyğəmbərimizin kəlamlarında ki, Ramazanda Fatihə surəsi oxunmaz deyə, belə bir yoxdur, belə bir qadağa gəlməyib. Allah sizdən razı olsun, mən çox pis hiss edirəm özümü, mənə sıxıntıdan qurtarmaq üçün dua istəyirəm, sabah herhalde. Biz dedik, dualar sabah da öyrədəcək, ən gözəl dualardan birisi odur ki, Yunus Əleyhisselamın duası, Lə iləhə illə əntə subhanək, İnni kuntu minəz zalimin. Bu çox gözəl dualardan birisidir. La ilahe illa ente subhanak inni kuntu minəz zalimin. Və sıxıntıdan qurtarmaq üçün ən gözəl yol qəlbini Rəbbinə bağla. Rəbbinə güvən. De ki, ey Rəbbim, mən sənə inanıram, sənə güvənmişəm, sənə etibar edirəm, sənə etimad edirəm. Rabbül aləmin sənsən, kainatın sahibi sənsən, həyat verən sənsən, həyi qeyyum olan sənsən, əbədi yaşayan sənsən, ölməzsən, əbədisən. Bax, belə dualar etsin, Allahın izni o sıxıntılar onun qəlbindən gedəcək. Araz radiosu, axşam vaxtı, azam vaxtı, aparan verilişi Allah qorusun sizi. Siz necə də gözəl işıqlandırırsınız Ramazan ayını və orucun xeyrini. Halaldır sizə. Həmişə türklərə baxardım, türk kanallarına baxıb həvəsə gələrdim. İndi isə siz varsınız. Çox sağ olun, çox təşəkkür edirəm. Allah razı olsun. Gözəl sözlərə görə, gözəl dualara görə. Rus dilli də özdə çox da çətinlik çəkib rusca da təşəkkür yazıb. Mən deyir zikr etməyi, dua etməyi sizdən öyrəndim. Ramazanda həmişə anamla sizi dinləyirik. 69-25 yazır. 19 yaşımda tövbə etdim yazdı Yaşar müəllim. Allah sizdən razı olsun. Belə gözəl veriliş aparırsınız Yaşar müəllim. Sualım budur. Namazın tərcüməsini qılmaq olar mı? Hə, öz dilimizdə demək istəyirik. Yox, namaz Peyğəmbər s.ə.v öyrətdiyi kimi qılınır. Nəyə görə? Çünki namazdakı o bəzən kimlərsə deyir ki, öz dilimizdə qıla anlamaq üçün namazdakı surələri kim bilmir ki? Fatihə surəsini hamısı bilir. Namazda deyilən dualar var. Yəni rükuda, səcdədə çox necə deyərlər, çox az bir dualardır. Onun tərcüməsi də verilir. Ona görə namazı Peyğəmbərimiz öyrətdiyi kimi qılma. Nəyə görə? Hər kəs öz dilində qılası olsa namazın birliyi itir, o ahəngli itir. Ondan sonra Peyğəmbərimiz s.ə.v yanına qeyri-müsəlmanlar da gəlib, misal üçün Peyğəmbərimizin yanına farslar gəlib İslamı qəbul eləyib, Nəcran qəbiləsindən xristiyanlar gəlib İslamı qəbul eləyib. Peyğəmbərimiz onlara deməyib ki, hər kəs öz dilinizdə qılın və yaxud da ki, özünüz başa düşən kimi qılın. Xeyr.
Ona görə də namazı bir. Düşün, namazı hər kəs öz dilində qılamış olası olsa. Deyək ki, sən getmirsən, bir imam başqa dildə qılır, sən o dili bilmirsən. Onda necə olur o? Ona görə də namazdakı surə nədir? Fatihə surəsidir, vacib olan. Fatihə surəsini hər kəs bilir. Fatihə surəsini bəyən bilməyən var? Yox. Hər kəs bilir, Rəbbimizə şükür olsun. Və yaxud da ki, digər oradakı olan digər dualar, Subhan Rabbil Azim, Subhan Rabbil Ala, onu hər kəs bilir. Ona görə də, yəni namaz olduğu kimi Peyğəmbərimiz s.ə.v necə başa salıbsa, o formada da qılınmalıdır. Aydın da Yaşar müəllim. Mən dinləyicilərə çox-çox təşəkkür etmək istəyirəm. Çox sağ olsunlar. Öz sevgilərini bildirirlər, təşəkkürlərini bildirirlər. Allah razı olsun. Zövq alıram yazır sizi dinləməkdən bir dinləyicimiz. Digər bir dinləyicimiz yazır ki, Allah sizdən razı olsun. Sayənizdə çox şey öyrənirik. Digər bir dinləyicimizin yazısı da var ki, çox sağ olun ki, bugün bizlərlə birlikdəsiniz. Allah sizdən razı olsun. Mən növbəti suala keçirəm Yaşar müəllim. Nəfəslərinizə sağlıq yazdı bir dinləyicimiz. Çox sağ olun. Namaz qılmayan insan Qədir gecəsinə qala bilərmi? Bir də namaz qılmayan insan müstəcəb dua edə bilərmi? Müstəcəb dua edə bilər. Əlbəttə ki, Peyğəmbərimizin müstəcəb nədir? Dinləyicilərimizi bir də xatırlayaq. Deyirlər ki, müstəcəb dualar. Yəni bir var Quran-ı Kərimdən dualar. Rəbbimiz o ayələrdir, həmçində duadır, biz onu dedik. Müstəcəb nədir? Dedik, qəbul olunmuş. Həmçində var Peyğəmbərimizdən müstəcəb dualar, Allah Rasulunun etdiyi dualar və bizlərə tövsiyə etdiyi dualar. Deyirlər ki, onlar müstəcəb dualar, yəni qəbul olunan dualar, uca Allah Taalanın sevdiyi dualar. Əlbəttə ki, dua edə bilər, dua qapısına heç kimsə mane ola bilməz. Allahla insan arasında olan bir gözəllikdir bu. Qədir gecəsinə qalxa bilər, dualar etsin və dualarında da etsin ki, ey Rəbbim, sən mənə bu səcdə qapısını da aç. Namaz qapısını da aç. Sənə səcdə edənlərdən olum. Yəni paxıllıq etməsin. O dualar etsin, müstəcəb dualar. Özünə də o duanı etsin ki, ey Rəbbim, sən mənə bu səcdənin, namazın da gözəlliyini yaşadın. Amin. Sualım var. 84-58 yazır. Mən bilmədən hər hansı bir insanın haqqına girmişəmsə və bunu bilmədən etmişəmsə, bu zaman nə etməliyəm? Bilmədən etmisənsə, yəni imkan var, o insandan halallıq al, insandan halallaş. Yox, onunla halallaşmaq, yəni böyük bir fəlakətdirsə, o insanla dava dalaşa səbəb olacaqsa, küs olacaqsa, onun üçün çoxlu dualar elə. Çünki onsuz da sən bilməyərəkdən bunu etmişsən, deyirsən ki, bilməyərək bunu etmişsən. Yaşar müəllim, belə bir sual var. Mən oruç tutmuşdum, amma yeməyi bişirirdim, çaşıb bir qaşıq aldım. Sonra yadıma düşdü, ağzımı yaxaladım, mənim orucum pozulub mu? Orucu pozulmuyor. Peyğəmbərimiz buyurur ki, kim oruclu halda unudaraq yeyərsə, içərsə, orucunu tamamlasın, onu Allah yedizdirib, Allah içizdirib. Yəni Allah Taaladan bir nemətdir ona. Nə yaxşı ki, bu veriliş və Yaşar bəy, siz varsınız. Bəzən həyatdan bezirəm də buradakı məsləhətlər yadıma düşür. Fikirləşirəm ki, həyatdır. Sizin dediklərinizdən çox örnək alıram. Bəzi insanlara baxıram sizin dediklərinizdən sonra öz yaşadıqlarıma min şükr edirəm. Mənim dərd sandıqlarımı nemət bilib yaşayanlar da var. Allahım hər birinizə kömək olsun, günahlarımızı bağışlasın. Amin. Bax, ən gözəl qəlb budur ki, o insan Rəbbindən razıdır. Deyək, ey Rəbbim, mən sənin qəza və qədərinə razıyam, qənaət bəxşəm, sənin mənim üçün biçdiyin taleyə razıyam. Bu qəlb əlbəttə ki, mütləq və mütləq Allah Taala o qəlbə xoşbəxtlik verəcək. İnanın, bütün sıxıntılardan qurtaracaq o kəs ki, deyir ki, mən Rəbbimdən razıyam. Bir sual daha verim, çünki yavaş-yavaş artıq azanın vaxtıdır. Yaddan çıxan, deyir, sədəqələr var. Nəzir demişəm, sədəqə demişəm, unutmuşam. Onları, deyir, nə ilə əvəz etmək olar? Yadımda da deyil, heç vermişəm, verməmişəm. Belə yadında deyilsə, insan unutduğu ilə Allah Taala onu mükəlləf eləməz, yəni ondan soruşmaz. Yadıva düşəndə edərsən və bir də ki, təxmini xatırlamağa çalış, o nəzir nədirsə onu elə. Eləsin, yəni təxmini yadında qalanı elə, unutduğuma görə nigaran qalma, amma bir də ki, bunu da xəsiyyət alına salmaq düzgün deyil ki, filan şey oldu, nəzir edən, filan şey edəcəm, filan şey edəcəm, 10 dənə yığıldı, edə bilmir. Yox, insan gücü çatmadığı şeydə də nəzir deməz. Yaşar, mənim artıq azanım vaxtıdır. Allah qəbul eləsin sevimli dinləyicilər. Amin. Rəbbimizə şükürlər olsun. Bir oruc da getdi, amma ki, bunu üzlərə deyirik, çünki Ramazanınla vidalaşma hazırlaşırıq. Ramazanla vidalaşırıq, amma Rəbbimizlə vidalaşmırıq. Gəl Rəbbimizə dua edək, dualarımızı qəbul etsin. Uca Rəbbimiz, amin deyək. Ya Məvlə, ya Muhaymin, ya Nasir, ya Vahid, ya Vəkil, ya Subbuh, ya Mütəal, ya Latif,
sənin gözəl adlarınla səndən istəyirik, ey Rəbbimiz. Sən ucasan, tərifə layiqsən, sənə şükürlər olsun ki, sən bizlərə yenə də Ramazan sevincini yaşamağa nəsib eylədin. Əllərimizi qaldırıb sənə dualar edirik, ey Rəbbimiz, dualarımızı qəbul eylə. Ramazan ayını bizlərdən qəbul eylə, xeyir əməllərimizi qəbul eylə, bizləri bağışla, bizləri rəhm eylə, bizləri doğru yola yönət, bizə can sağlığı və ruzu bəxş eylə, bərəkət, rəhmət, fəzilət, ruzu qapılarını üzümüzə aç. Ey mərhəmətlərin ən mərhəmətlisi, ey bənzəri tayı bərabəri olmayan Rəbbimiz, biz acizik, nəfsimizin gözəl göstərdiyi şeylərə tez-tez aldanmışıq, günahlarımızla özümüzə çox zülm etmişik, bizləri bağışla, hər iki dünyanın əzabından xilas eylə bizləri, ya Qaffar, rəhmətini bizdən əsirgəmə, ya Rahim, ya Rəhmən, əməllərimiz o qədər gözəlləşdir ki, ibadətlərimizdən elə razı qal ki, bizlər sənin o gözəl cənnətinə soru-sualsız daxil ola bilək. Ya Məlik, ya Razzaq, dünya və axirət nemətlərini istəyirik səndən. Ey Rəbbimiz, sıxıntısı olanların sıxıntısını aradan qaldır, borclu olanların borclarını aradan qaldır. Ya Qadir, sən bütün qapları sıxıntı olanların üzərinə aç. Ey Rəbbimiz, sənə dua edirik, dualarımızı qəbul eylə. Bizləri dünya həyatı ilə vaxtını keçirib, axirəti unudan kəslərdən eyləmə. Ey göylərin və yerlərin nuru, qəlbimizi sevginlə doldur, nurlu eylə, bizdən razı qal, ey Rəbbimiz. Tövbələrimizi qəbul eylə, dualarımızı qəbul eylə, bağışla bizləri. Bizi ruzləndə qənaətləndi, onu bərəkətlə eylə, hər bir itirdiyimizin əvəzinə daha da xeyirlisi nəsib eylə, ey Rəbbimiz. Səndən mərhəmmətən layiq olan əməllər sahib olmağımızı, məğfirət qapılarının üzümüzə açılmasını, hər bir günahdan uzaq olmağımızı, hər bir xeyirxah işdən pay əldə etməyi, cənnətinə nail olmaq istəyirik, ey Rəbbimiz. Xəstələrimizə şəfa ver, dünyasını dəyişmiş valideynlərimiz, bacı qardaşlarımızın yerini cənnət eylə, qəbirlərini nurla doldur, ey Rəbbimiz. Səndən diləyirik, bağışlanma diləyirik. Səndən mərhəmmətini diləyirik, ey Rəbbimiz. Günahlarımızın hamısını, kiçiyini və böyüyünü, balacasını, sonunu, əvvəlcisini, gizində və aşkarda olanların hamısını bağışla, ey Rəbbimiz. Bu gözəl, dəyərli Ramazanın son 10 gecəsində sən bizləri rəhmətinə nail olanlardan elə, sən bizlərdən razılığını qazanan bəndərinə elə, ey göylərin və yerlərin nuru, ey kainat sahibi, ey ucalar ucası, tərifə layiq olan, sənə təvəkkül etdik, sənə təslim olduq, sənə iman gətirdik. Ey Rəbbimiz, tövbə edərək sənə qayıtdıq, səndən başqa ilah yox, səndən başqa ibadla haqq məbud yox, sən ölməz, əzəli və əbədisən, ya həyyü, ya qayyum deyərək qapına gəldik, tövbələrimizi qəbul eylə, sıxıntılarımızı aradan qaldır, mal dövlətinizi, övladlarımızı çoxalt və bizə bəxş etdiklərini bərəkətli eylə, ömrümüzü sənin itaətində keçirməklə uzat, əməllərimizi gözəlləşdir, günahlarımızı bağışla. Ey Rəbbimiz, ya həyyü, ya qayyum, ya zəl cəlali vəl ikram, neymətinin dayanmasından, bəxş etdiyin salamatlığın dəyişməsindən, qəfil intiqamından və bütünlüklə qəzəbindən sənə sığınırıq, sənin mərhəmətin diləyirik. Bir göz qırpına belə bizi öz ixtiyarımıza buraxma və bütün işlərimizi səhmana sal. Ey Rəbbimiz, sən ucasan, ya vəkil, ey etimad olunan, biz sənə inandıq, sənə təvəkkül etdik. Sən bizləri fitnə fəsadlardan qoru. Amin. Sən bizlərin qəlbimizi qoru. Amin. Sən bizlərin bu gözəl vətənini qoru. Amin. Sən bizləri pis xəstəliklərdən qoru. Amin. Ey Rəbbimiz, əməllərimizə şahid ol. Biz sənin aciz bəndələrini bacardığımız qədər buyruqlarını yerinə yetirməyə çalışdıq. İndi isə bizim əməllərimizə axirətdə o gün sən bizlərə şahid ol. Ey kainat sahibi, biz sənin aciz bəndənik. Sən isə heç nəyə aciz deyilsən, bütün kainat sənə möhtacdır. Məhəmməd Peyğəmbərin istədikləri xeyirləri səndən istəyir, sığındığı şərlərdən isə sənə sığınırıq, kömək istənilməyə layiq olan sənsən, səndən hidayət, sənin qorxunu iffətli olmağı diləyirik, ey Rəbbimiz. Bəlanın məşəqqətindən, bədbəxtçiliyə düşər olmaqdan, pis qəza və qədərdən və düşmənlərin bədxaqlığından sənə sığınırıq. Səndən hidayət və düzgünlük istəyirik. Səndən dilələrin, diləklərin, duaların, müvəffəqiyyətlərin, əməllərin, savabların, həyatın ən xeyirlisini istəyirik, ey Rəbbimiz. Səndən dərgahında ad sanımızı ucatmağını, işlərimizi səhmana salmağını, qəlblərimizi təmizləməyini, zinadan qorumağını, qəlblərimizi nurlandırmağını, günahlarımızın bağışlamağını və cənnətin ən yüksək zirvələrini istəyirik, ey Rəbbimiz. Biz aciz bəndələrik, sənə dua etdik.
dualarımızı qəbul elə. Sevindir bizləri acizlikdən, tənbəllikdən, qorxaqlıqdan, qocalıq dərdindən, paxıllıqdan, o cümlədən qəbr əzabından, həyat və ölümün fitnəsindən sənə sığınırıq. Ey ucalar ucası, sən hər şeyə qadirsən, sən bizlərin dualarımızı qəbul etməyə qadirsən, biz sənə inanırıq. Sən bizləri dualarımızı qəbul etməklə bizləri sevindir. Ey Rəbbimiz, sən bizim nurumuzu bizim üçün tamam elə, bizləri bağışla. Sən bizim bu gözəl vətənimizi qoru, sən bizim dövlətçiliyimizi qoru. Sən ölkəmizi məkirli düşmənlərin hilələrindən qoru. Vətənimizə xidmət edən əskərlərimizi qoru. Ailələrinə sağ-salamat qayıtsınlar. Ey Rəbbimiz, müstəqilliyimiz daim olsun. Ey Rəbbimiz, üç rəngli bayrağımız həmişə ucalarda olsun. Ey Rəbbimiz, ölkəmizin uğurları bundan da çox olsun. Daha da böyük-böyük olsun. Ey Rəbbimiz, sən bizim bu gözəl vətənimizi qoru. Sən bizləri sev. Ey Rəbbimiz, bizlərdən razı qal. Biz sənin aciz bəndələrin bu gözəl vətənimizdə dualar edirik. Oruclar tuturuq. Sənin razını qazanmağa çalışırıq. Sənə şükürlər olsun. Ey Rəbbimiz.